Çok mübarek. Bəli, əziz dostlar. Məclisimizin yarı yaraşığı, bəri bəzəyi olan Tural bəyimiz şərəfinə qurulan bu gözəl məclisə dəvət aldı, təşrif buyurdu. Bir gözəl alqışlar gəlsin bəyimizin şərəfinə. Əllər gəlsin. Maşallah. Alqışlayan əlləriniz, qollarınız yorulmasın. Axşamınız xeyir olsun, əziz və hörmətli məclis iştirakçıları. Yaxından uzaqdan gələn hörmətli və dəyərli dostlar, tanışlar, qohum əqrəbalar, qonum qonşular, çox hörmətli dostlar, qardaşlar və bizdən ikinci sektorda yerləşən hörmətli xanımlar, ana bacılar, qız gəlinlər, ümumən bugün Asif atanın ocağında, balasının bu xoş günündə onun sevincinə, bu ailənin sevincinə şərik olanlar. Sizin hər birinizi elə toy sahibi Asif atanın adından məclisin səlahiyyətli nümayəndəsi aparıcı tamala Əkbər Paşa sizlərə hər birinizə həmişə beləcə gözəl günlər arzu edərdim və sizləri bu gözəl məclisdə, bu gözəl həyətdə, bu gözəl ocaqda ayrı-ayrılıqda salamlayıram. Həmişə toylarda, şadlıqlarda iştirak edəsiniz. Yeyin, için, deyin, gülün, nuş eləyin. Allah bu gözəl toyumuza, bu gözəl məclisimizə xeyir versin deyək. Sizlərin də ocağınızda, işığınızda, nurunuzda beləcə gözəl məclislərin ardı sırası kəsilməsin. Arzulu məclisdir, kim ki arzusundadır, niyyətindədir, qoy ulu Tanrı o ocağa, o nura beləcə arzulu məclislər qismət eyləsin, nəsib eyləsin, bir daha həmişə toylarda, şadlıqlarda iştirak eləyəsiniz. Bir daha təbrik edirik hər birinizi və gəlin hər birimiz adından gözəl bəyimizi səmimi qəldən, səmimi ürəkdən biz də təbrik edək. Bizim bəy oğlumuz Tural bəy, gəlin qızımız Gülnarə xanımı Allahdan arzu edəyin can sağlığı. Çünki can sağlığı olan yerdə dünyanın nazı nəhmətlərinə, dünyanın varı dövlətinə yiyə durmaq olar, sahib çıxmaq olar. Önəmlisi təbii ki can sağlığıdır. Bəyimizə, gəlinimizə can sağlığı, ailə saadəti, xoşbəxtlik arzulayaq. Qoy həyatın enişli, yoxuşlu, hamarlı, dolanbaşlı yollarında heç vaxt büdürəməsinlər, heç vaxt yıxılmasınlar. Və təbii ki, həyatda büdürəməyən insan yoxdur, qəhrəmanlıq ondadır ki, büdürəyəndə yıxılmayasan. Həyatda yıxılmayan insan yoxdur, qəhrəmanlıq ondadır ki, yıxılanda ayağa durmağı bacarasan. İlk öncə bəyimizə, gəlinimizə ömür yollarında büdürəməməyi, yıxılmamağı arzu edərdik. Ömürlərinin ən müqəddəs günü olan bu toy gününüz mübarəkdir. Abəy, ay gəlin, əzizim, bizə gəlin, arana, düzə gəlin, sizi xoşbəxt olasız, tazə bəy, tazə gəlin. Bir daha səbəbkarlarımızı təbrik edirik, gələn qonaqlarımıza həmişə beləcə yadda qalan günlər. Asif ataya göz aydınlığın verək, balasının bu xoş günü mübarəkdir. Bu ocaqdan, bu nurdan beləcə toylu pusatlı günlər əskik olmasın. Asif ataya, xanımı Kəsiri anamıza göz aydınlığın verək və bütün analarımıza can sağlığı və məclisimizdə analar anası iştirak edir. Kərbəlayı Südabə xanım, gözləriniz aydın olsun, bir nənə kimi, bir ağbirçək kimi. Onun əllərini sıxırıq, ona göz aydınlığın veririk bu gözəl gün münasibəti ilə yerdə qalan subay nəvələrinizdən, nəticələrinizdən görəsiniz. Ay Kərbəlayı xanım, bir daha təbrik edirik, nəvə toyunuz mübarək olsun. Gəlin evindən gələn qohumlara da göz aydınlığın verək. İlk öncə bir baba kimi Məşədi Böyüyağa babanı təbrik edirik. Bir ata kimi Suvarağa ataya göz aydınlığın verək, gözləriniz aydın olsun deyək. Anamız Qərənfil xanımı təbrik edirik. Suvarağa ataya bağlı olan, doğma olan, əziz olan bütün insanların gözləri aydın olsun. Bu toydan, bu izdivacdan Tanrı hər iki ailəyə, hər iki ocağa xeyir versin deyək. Sizlərə bir daha arzulamağımız qalır, əziz dostlar, can sağlığı, bütün bədalana göz aydınlığın verirəm, bütün qədəm əhəlləni təbrik edirəm. Həmişə belə gözəl toylar, belə gözəl məclislər ömrünüzə yar yaraşıq, bir daha bərbəzə gətirsin. Musiqili məclisdir, sevgi məhəbbət məclisidir. Belə bir məclisi musiqi çələnginə bəliyən bizim hamımızın sevgisi, hamımızın sevimlisi, hamımızın əzizi olan gözəl sənətçimiz Əlikram Bayramovdur və başçılığı altında idarə olunan ansambl. Təşəkkürlər və hər birinizdən xahiş edərdik. Əlikram Bayramov. Şərəfinə bir alqışlar gəlsin, əziz dostlar, əllər gəlsin. Çünki
Əl-İkram qardaşımız heç vaxt pərəstişkar alqışlarından qıtlıq çəkməyib. Bu kənd də, bu cəmiyyət də, bu cəmiyyət də Əl-İkram qardaşımızın sözün əsl mənasında pərəstişkarıdır. Və bir açıqlama vermək istəyirəm. Sənətçi, əziz dostlar, iki cür toylara gedir. Bir var, filan sənətçi, filan oxuyan, filan müğənni mənim dostumdur, qardaşımdır, qohumumdur, əzizimdir, əmimdir. Yəni, xala xətrin qalmasın. Mən onu toyuma dəvət eləməsəm, məndən inciyər. Amma bir cür sənətçi var ki, bir cür sənətkar var ki, arzu ilə toylara gedir. Yəni, uşaq doğulandan böyüyənə kimi validin arzu edir ki, mən övladımın toyunda Əl-İkram Bayramovu gətirəcəm. Və Əl-İkram Bayramov arzu ilə toylara gedən sənətçidir. Bir daha Əl-İkramın simasında, yəni sözün əsr mənasında gözəl sənətçilərimizə həmişə belə gözəl günlər arzu edək. Bir var sənətkar, əziz dostlar, bir də var mütrif. Allah bizləri mütriflərdən hifz eyləsin. Və belə sizin kimi, əziz dostlar, sənətçilərə, sənətkarlara can sağlığı ilə Əl-İkram şəxsən sizlərə. Çox sağ ol. Gözəl bir müğənni xanım da iştirak edir, yəni şairə xanımdır, şair təbiətli bir xanımdır, gözəl müğənnimizdir. Aygün xanım rəhimli, sizlərə də xoş gəldin deyək. Və sizin hər birinizə təşəkkürümüzü bildirək, şəxsən Namiq müəllim sizə, yəni bütün ansambula, bütün kollektivə. Və sizlər asla-asla yeyin için nuş eləyin, əziz dostlar. İlk söz, ilk meydan musiqin olacaq. Əl-İkram müəllim, buyurun, sıra sizdədir. Çox sağ ol. Gecəmizin çox gözəl aparıcısı, özü də şair, masallımızın, Azərbaycanımızın çox sevimli oğlu Əkbər Paşa. Hamımızın axşamımız xeyir olsun, hörmətli qonaqlar. Nə lazımdır bizim böyük şairimiz, gözəl insan, gözəl aparıcımız Əkbər Paşa söylədi. Valla mən bu bədalanı heç cür ayıra bilmirəm. Elə gedirəm, deyir, bura çay qırağıdır. Sonra gedirəm, ayına deyir, bura dəmirçi məhəlləsidir. Mən bədalan deyə gedirəm. Gəlib qulağıma deyirlər, yox, bura ora deyil. Amma valla mən bədalan kimi tanıyıram da hamısını. Ona görə ki, sovetlik birdir də, bilirsiniz, gələn kimi elə bədalana girsən, bilirsən ki, bədalanda toydasan. Allah can sağlığı versin. Bu məhəllənin adı nədir, Əkbər Paşa? Bilməmiş olmazsan. Qədəm məhəllə. Yəni qədəm, balaca məhəllə. Aa, nə gözəl ad qoymuşsuz. Bunu görəsən ki, fikirləşib, qədə. Hə. Tural, səni təbrik edirik, qardaş. Adı balacadır, özü maşallah olsun, böyükdür, əlbət. Adı balaca olan özü böyük olur həmişə. Balaca yerlərdə o qədər böyük insanlar dünyaya bəxş olunub, adam heç düşünməz ki, bu balaca yerlərdə böyük dünyalı insanlar var. Həmişə toyda, həmişə gözəl gündə. Hamızı öfürəm, bağrıma basıram. Burada kişilər əyləşib. Hamıza bir arzım var, övladınıza toy qismət olsun. Evizə gəlin gətirəsiniz, evizdən gəlin köçürəsiniz. Ən böyük arzımız odur, toylarda görüşək. Ən gözəl günlər belə günlər olsun. Bugün Tural bizim əziz qardaşımız ailə həyatı qurur. Qədə məhəllədə böyük bir bayramdır. Çünki bu məhəllədə yeni bir ailə təməli qurulur. Biz səni ürəkdən təbrik edirik, qardaş. Sənə can sağlığı arzulayırıq, ailə saadət arzulayırıq. Və icazənizlə, ustad sənətkarımız bizim Əkbər Paşa bütün sözləri dedi. Onun sözləri qarşısında söz demək, mən belə düşünürəm ki, qəbahat olar. Çünki o qədər gözəl çıxışlar edir o, onun çıxışı qarşısında artıq söz qalmır. Hər şeyi mübtədası xəbəri şairdir, öz yerində deyər. Mənsə qaldı bir mahnı oxuyacam. Dostlar, bu lirik bir mahnıdır. Mahnının adı belə adlanır. Evlilik gününə həsr olunub. Mənim öz bəstəmdir. Bir çox mahnıların müəllifiyəm mən. Ən sevilən mahnılarım Azərbaycanda insanlar tərəfindən milyonlar sevgisi qazanıb. Əsrin gözəli, istəyirəm gələsən, ölürəm sənin üçün. Bu gözəl öldürdü məni. Belə-belə müxtəlif mahnılar oxuya-oxuya gəlmişəm. Bugün də sizlər üçün isə bu toyda lirik bir mahnımı ərmağan edəcəm. Sevilən bir mahnıdır. Bir-birimizə öylə aşiq, Tural bəy. Nə sən mənsiz, nə mən sənsiz. Həyat yoldaşıma söyləyirsən. Əlini ver can yoldaşım, bugündən evlənirik biz. Evlilik günü mübarək olsun, qardaş. Soldu şevlidir subay. Subaydı evli. Subay. Həm evlidir, həm subay. Belə söz hələ işitməmişdim. Bu birinci dəfədir, bu qədəmə həllədə işitdim.
Sağ Ali'yi koy o kişinin başına. Kardeş, bu ona da kısmet olsun. Sağ dışında ballarına kısmet olsun. Şems grubu, zahmet olmasın. O güzel lirik mahnını seslendirir. Konaklarda Nuşiliyir, adı sıraysa bir yat şey okuyacağım. Çünkü beyimize yat şeyle güzel bir insan kısmet olup, güzel bir hanım kısmet olup, onun değerin, kadirin bir kardeş. İnsan için ömür gün yoldaşından kıymetli bir kişi için hayatta insan yok. Onu dünyanın hiçbir vahidiyle, pulüyle almak olmaz. Çünkü o, açın oda deyir, ürək könül məsələsidir. Bu ürək könül məsələsidir, kardeş. Bu sevgidir, bu məhəbbətdir. Ürəyə hökm eləyən ikinci dünyada insan görməmişəm. Əkbər Paşa, şairimiz gözəl bilər. Ürək hökmü sevməz. Ürək insana hökm edər. Bunu et. Etməsən, Aygün xanım. Gör, nə olar. İndi mən lirik bir mani paylayacağım və qrupumuz böyük məmiyyətlə. Ne sevmensiz, ne ben sensiz. Tural verdi lafını. Erini ver, can yoldaşım. Bugünden ay Tural Bey, evlenirsiniz. Siz eş olsun Enver Geri Bey şerefine Tural Bey evli çürür İmaret olsun kardeş eş olsun sana Thank you.
niyetimiz var. Bir güzel niyeti başa vurmuşuz. Bir güzel oğlanı, bir güzel kızı. Bir güzel oğlanı, bir güzel kızı. Bugün bizim qədəm məhəllədə tural şərəfinə məclis qurmuşuq. Bizim masallıda belə qayda var. Bizim odlar yurdunda belə qayda var. Ayeller, bu elin öz evladıyız. Deyirəm onun üçün büyüyüb yaşa doldukça, ay Asif Ata, ay gözəl insan, onun üçün büyüyüb yaşa doldukça, evladım borcunu qaytarmalıyız. Ay bugün nimetimiz halal düz şerek. Ya sevincimiz ümman olubdur. Bugün xoş günüdür ay Əkbər Paşa elin obanın. Hamı bilirəkdən ay Aygün xanım turalın toyunda həmrəy olubdur. Bəyimiz bizim qədə məhəllənin istəyini oldu. Qədə məhəllənin səsi gəlməlidir bu anda. Bu ad ki deyildi var ha. Eşk olsun. Bəyimiz Tural bəy qədə məhəllənin istəyini oğlu. Ay dostlar, tazə gəlinimiz məsum bir mələk. Dostlar, mənim burada çox dəyərli dostum Rabilə ilə yaşayın. Rabil, sənə can sağlığı hazırlayıram. Göyün 7-ci qatında iki qardaş tanış olmuşuq. Özdə yan-yana Allaha and olsun. Valla elə minən kimi ha. Bu mənim əlimlə tutmuşdu mən də onu. Ha, getdi yerə getmədi. Öpürəm başladım. Həmişə təyirəm. Sən mənim əz qardaşım. Bəyimiz bu yerin istəyini oğlu tazə gəlinimiz məsum bir mələk. Ay Tural hamının qəlbində qardaş bir bax. Bir istəyimiz var gün olsun. Ay qardaş səni oğullu şahı görək. Qədəmin mübarək ay tazə gəlin. Bax bu yerdə nə qəmin, nə dərdin olsun. Ömür yoldaşına bağlar ürəkdən. Ay bacım o sənin, sən onun həmdəmi olsun. Gözün aydın bəy atası. Asım əlim gözün aydın olsun. Sən Allah bir dənə bəy atasıları işləyən oğlunun toydu. Onun ürəyi bu dəqiqə fəzalardadır. Acım əlim oğul toyu şirin toydu. Çox gözəl toydu. Mən görməmişəm, yalan deyərəm. Hələ uşaqlara toy edəməmişəm. Amma Allah qismət eləsin. Qardaş, sənin bu dəqiqə ürəyin, inanırsan haralardadır, fəzalarda. Oğul toy şirindir, qardaş. Bu qədər qonaqlar hamısısın adıza gəlib. Biz sən ürəkdən təbrik edirik. Birazdan ürək sözü deyəcəksən. Göz aydınlığı verdik sənə. Evvə gəlin gətirsən. Birinci dəfə də qaynata olsan, yoxsa? Bir, iki... Sən üstündən döv, get, sən üstündən döv. Yatıram oyananda şükür edirəm yaradana. Qorxuram sən olmasan, oyanmayan bu dünyaya. Mən bütün müsəlman dünyasına Allah sevgisi arzulayıram. Mahnılarımda da birinci o başlayıram işe. Allah'a şükür eləyək qardaş. Bizə nə verib o yaradan verib.
Put canımızdan, gözümüzden, sağlığımızdan hamısı dolayı yaradan verip ona göre şükür edeyek. Oyananda da, duranda da, addım atanda da elhamdülillah diyek. Dilimizden bu eski olmasın. Ondan başka gediş yolumuz, çıkış yolumuz yok. Yalnız yaradandı bizim. Bize neyi verip so verip yatıram oyananda şükür edirem yaradana. Korkuram sen olmasan oyanmayan bu dünyaya. Başucumda sen olmasan ölerim. Başucumda sen olmasan ölerim. Turan senin adına bugün bir tek yal çiçeği, senin adına bir tek yal çiçeği. Yine yine yar sene geldim bir bakışa. Sana geldim ay sonra senin adına. Ha dostlar ne diyek? Sizden kaş edeyim ha. Tural evlenenden sonra onu unutmayın ha. Çünkü böyle olur. Biri evlenen kimi dostlar diyor ki evlidin yeni sen onu çağırıp çay içmeye çağırıp onu. Ona göre kaş edeyim. Dostlar beni unutmayın. Ona göre bir yaz şeyle Turala özün dost hesab edenleri bir 5 liraya gelip rekse davet edelim. Gelin bir kol kaldıran. Senin adına yapıram oyananda şükredirem yaradana. Korkmam sen olmasan oyan.
dostlar, darıxmayın. O musiqilər ki siz istəyirsiniz, hamısı olacaq. Bu toyumuzun öncəsində qonaqlar şərəfinə səsləndirdik. Təkliyin daşını atan bizim dəyərli qardaşımız, bəyimiz Tural bəyə hamımız təbrik edirik. Çox sağ olun, çox gözəl çıxış. Hələ təzə başlamış və o qədər əks eləyəcəyik. Eşq olsun, bəyimizin yerini tutan qardaşımız Əkbər Paşa niyə tutmuş? Bax, bu var. Mən 24 ildə tuya gedirəm, mən bilirəm o niyə tutub. Qağam da bilər niyə tutub. Buna mı görə? Pula görə tutdun yerinə? Bəli. Bu, Gəncəbasar elində belədir. Bəy yerindən qalxan kimi biri qaçır tez. Yerin tutur pul almağa. Sən onun yerini niyə tutdun? Pul almaq istəyirsən? Pul. O kişi toy eləyir. Biz ona kömək eləməliyik. Bunu yeni həyata başlayır. Sən də ondan pul istəyirsən. O kişi şakıya pul lazımdır. Sağdış zəifdir. Bəd. Qardaş, Sağdış onu qoymamalıdır oturmağa. Boy. Sağdış zəifdir. Hamı görürsən, hamı deyir. Əkbər Paşa, Sağdış çox zəifdir. Çünki bəyin yerinə qardaş gəlib oturmağa. Olmaz. Olmaz. Onu ziyana salırsan sən. İndi Sağdış əlin salcıbıya zəhmət olmasa. Əkbər Paşa, söz səndədir qardaş. Onlar öz problemləridir. Həll eləyəcəklər. Buyur qardaş. Çox sağ olun. Təşəkkürümüzü bildirək. Sağdış, Solduş, bir daha bəyimizdən müğayət olun. Və elə bəy özü başda olmaqla bəy taxtını bir daha buradan salamlayırıq. Həmişə toylarda, şadlıqlarda iştirak eləyəsiniz ki, o gün olsun. Tural bəyimizin sağ əli yerdə qalan subay evlatlarımızın, subay balalarımızın başına olsun. Qədəm əhəlləyə həmişə beləcə yarı yaraşıqlı, bəri bəzəkli məclislər arzu edərdim. Bədalanın Qədəm əhəllə kəndinə göy asfaltın qırağına gəlmişəm. Pərvanə tək bu mahalın, bu elin haqdan yanan çırağına gəlmişəm. Mən vermişəm ürəyimi telə bil, kədərimi, möhnətimi selə bil. Bu biçimdə Koroğluyam elə bil, xan eyvazın sorağına gəlmişəm. Qatlaşmışam min zəhmətə, əməyə, öyrəşmişəm halal tikə yeməyə, bir anaya gözün aydın deməyə, bir atanın ocağına gəlmişəm. O ana Kərbəlayı Südabə anadır. O ata Asif atadır. Bir daha təbrik edirik. Atalarımıza, analarımıza beləcə övlad toyların bala məclislərini arzulayaq. Bala şirin. Kim qatıb bala şirin? Mən dedim, can şirindir, candan da bala şirin. Bir gün bir məmləkətdə elə obaya səssada düşür ki, bəs Əzrail bala paylayır. Bir ağ bir şək ana dərindən ah çəkərək deyir ki, Əzrailin verdiyi bala mənə lazım deyil, amma bu şərtlə ki, mənim balama dəyməsin. Bütün atalarımıza, analarımıza, beləcə övlad toyların bala məclislərini arzulayaq. Ömürlərini, günlərini, övladlarının, balalarının yollarında şamçıraq eləmiş bütün valideynlərimizə can sağlığı diləyək. Allah mübarək eləsin bu gözəl toyumuzu, bu gözəl məclisimizi. Əziz dostlar, keçid alaq ilk təbriklərimizə, ilk xeyir dualarımıza. Təbii ki, ilk təbriklər, ilk xeyir dualar Aqsaqqallar adından gələcək. Mən ilk öncə cəddinə qurban olduğumuz Kərbəlayı Mir Qurban ağanı təbrik edirəm. Həmişə toylarda, şadlıqlarda iştirak eləyəsiniz. Onu dəvət eləmək istəyirəm. Və bir Aqsaqqal kimi Hacı Bəylər əmimiz buradadır. Ona da göz aydınlığını veririk. Nəslin kökün Aqsaqqalı gözləriniz aydın olsun deyirik. Və bir Aqsaqqal kimi gəlin evindən biz Məşədi Böyağa kişiyə göz aydınlığını verək. Gözləriniz aydın olsun deyək. Və Böyağa kişini də dəvət eləyək. Toyumuzu, məclisimizin aqsaqqalları ilk təbriklərini, ilk xeyir dualarını bu gözəl toyumuza, bu gözəl məclisimizə bildirəcəklər. Və mən xahiş edirəm Mir Qurban ağa, xahiş edirəm Hacı Bəylər əmi və xahiş edirəm Məşədi Böyağa əmi. Buyursunlar, toyumuzu, məclisimizi təbrik eləsinlər. Alqışlar gəlsin, əziz dostlar, aqsaqqallarımızın şərəfinə. Buyursunlar, zəhmət olmasa. Buyurun. Əkbər Paşa, sağ olasın. Allah sizə salamat eləsin. Bu hansı aydır ki? Axşamın xeyir, əziz qonaqlar və yerlilər. Çox xoş gəlmişsiniz. Doğrudan da mənim də burada xeyir dua verməyə haqqım var. Asif, Allah sana
xeyir versin. Mübarək olsun. Həmişə bu həyatda toy olsun. Bəyimizi də tərifləyirik ki, nə ürəyində arzular keçir, Allah Taala ona nəsib olsun. Təbrik edirəm. Xoş gəlin. Hə, Məşədi baba, əyləşin, əyləşin, əyləşin. Məşədi də təbriklərin bildirsin. Sonra inşallah ağamız buradadır. Buyurun. Allah mübarək eləsin. Allah xeyir versin. Oğullu qızlı olsun da. Deməli, bu mənim nəvəmdir o. O da mənim balacım nəvəsi. Allah onlara xeyir versin. Oğullu qızlı olsun. Amin. Ağa, buyurun. Həkəm başa, sağ olasın. Allah kompilet bunları salamat eləsin. Allah bunları el içində əsk eləməsin. Üzün ömür, can salamat sizi arzulayıram. Pul gələn gedəndir, can salamat birinci yox. Pulu tapmaq olar, amma canı tapmaq olmaz. Yüzdür. Başdan nomi qıbın, adıva qurban. Allah tala iki tərəfli xeyir versin. Oğul yəsiyə də, qız yəsiyə də. Allah tala başa can versin, kürəkli eləsin. Ata-ananı salamat eləsin, o müqabiləni salamat eləsin. Bizim bu hacı beyleri de salamat eylesin. Uşaklı dostumdur bu. Allah onu salamat eylesin. İzin havalarının xeyri görsün. Bağlarının xeyri görsün. Ben sizi hemşe toylarda görürüm. Hemşe toyda olasınız. Allah sizi başarcan versin. Allah size imkan versin. Allah size uzun ömür versin. Can salamatı versin. Deniz dalgalanır. Könül muhabbet istik. Xoşbaxt olsun, bayla gəlin, bu ağa da sevilsin. Nə gedir bağdan gedir də? Bağbandan nə gedir ki? Heç nə elə diyorsun ağa? Aslan Nomi qıbını, Ali Ekrem. Aslan Nomi qıbını, Ali Ekrem. Ey! Ay Hazarat, bir zamana gəlib dur. Ala qarğa şux tarlanı bəyəndir. Oğlanlar atanı, qızlar ananı. Gəlinlər də hacı qaynananı bayan. Təhnə quş yuva bağlanmaz, qartal da olsa. Mazandırına da deyir, deyir, mənsiz və dünyanı şirkərmiş, xəyyan, sən ne üçün cana gəldin? Orada an verir ha, anda zat çıxır, ilə döv, pülə mülə zat olmur. Nəysə, deyir, sevgi kürək deyil, qonşunla böləsən. Bu bir vergi deyil, kədə qədri biləsən. Vurur, döyür, yaşı, bilə şey olmaz, ağa qardaş. Şimdi oraya qabın, Ali Ekrem. Artırmasan da yoxdur, artım deyil. Ya azaltmaq var, artım yox sanda. Ya elə deyil. Azaltmaq var, artım yoxdur sanda, elə deyil. Pul sardan deyilsən, ağa yoxsa? Yox, hansı deyil, sağlı deyil, mən nə bilmir, sağa bilərsən da. Sən sahanı bilmirsən. Biz sənizi sağlı üstünüz tapay. Aslan Nomi Ali Ekrem. Deyir sabr elə halva bişar, ey qura səndən. Pastasın, atla dola tür yapağınla. Ali Ekrem, bizə nə verdilər bara, onlara xeyirdir, bizə xeyirdir qardaş. Bizə xeyirdir. Bizə xeyir odur ki, üzün dolandırır. Sənə xeyirdir ki, xatadan, baladan, obridan, bubridan utarasan. Paşa düzdür nə deyirəm? Akbar Paşa düzdür. Aslan Nomi Ali Ekrem. Deyir səbr elə halva bişar, ey qura səndən, bastasın atla dola tüt yarpağından. Egyanadadır o, egyanadadır, egyanadadır o. Deyir, sən nomi qıbın, ay Allah, ey. Monguzdun, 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 yudumu deneyim. Deyir, abla odur, bu dünyada qan çəkər. Tarih bilər, kim qazanar, kim yer. Elə at qazanır, eşşək yiyir. Üzmür, ha. Sən nomi qıbın, ey. Ali Ekrem, harç bu kadar pul için lazım pul mandı. Dönüp olu bir daha. Azar o kadar, ey Allah. Dan o kadar. Oğul odur attan düşer, attanar. Oğul odur her azaba katlanar. Ali Ekrem, koy izmi tanış verin. Belki burada garibe, gurbe, Allah salamat arası. Başka yerde, belki sen de tanıdın, yakşı, yakşı. Yakşı tanımırsan. Neyse, Ali Ekrem hakkı değil, tabii yakşı tanımırsan da. Sonu diyeyim de, hocam utarırım. Hangisi? Dine. Ha, mən Kərbəlayı Mir Qurban Mirtağının yəni varisi. Filmin sonu. Bir şey düşünür. Filmin sonu. Yəni varsa gəlsin bura, mən ona iki başqa pulu verirəm. Gəlsin. Azərbaycanda varsa oğlu gəlsin bura. Yəni niyə başa düşmüş ay qardaş? Filmin sonu.
bir daha turist kart niye kırayt? Alakalı bir daha nişe demiş ki dedi, makineler kredi getir. Bir daha dünya sanın dünya var. Hacı sağ ol hacı. Hadi başıma hoca bayağı kısmat. Hay Allah. Bunun ne oluyor? Alakalı. Akbar Paşa. Dünya benim. Çok sağ olun. Bir alkışlar gelsin aziz dostlar. Eşk olsun ağamıza.
Çok sağ olun. Teşekkürümüzü bildirerek bizim ağamıza da, bizim güzel sənətçimiz Əli İkram kardeşimize da, ümumən Şems grupuna, Aygün hanıma da həmçinin həmişə toylarda, şatlıqlarda iştirak eləsiniz. Allah Məmməd Arazı qəni qəni rəhmət eylesin. Ayaq saxla, ətrafa bax, ötəri belə, minillərdi araz belə, həkəri belə, axşamların, səhərlərin, təkəri belə, dünya sənin, dünya mənim, dünya heç kimin. Bu ağlı, qaralı, kələfi dolaşıq düşmüş dünyamızda gözəl səbəbkarlarımıza elə yalnız və yalnız gözəl günlər arzulayaq və bu gözəl məclisdə iştirak edən gözəl insanlara isə beləcə gözəl günlərin, beləcə gözəl məclislərin şahidi olmağınızı ilahidən, ulu tanrıdan diləyək. Diləmə bizdən, yerinə yetirmək ilahidən, ulu tanrıdan. Həmişə toylarda, şatlıqlarda iştirak edəsiniz. Əziz dostlar, elə məclisin əvvəlində gördük ki, bəyimizin dostları sözün əsl mənasında faallıq göstərirlər. Mən bütün dostları təbrik edirəm. Dost toyunuz, qardaş toyunuz mübarək olsun. O manadan bir daha Əli İkram müəllim sözü də meydanı da dostlara verək. Mən xahiş edirəm, Beytullah dostumuzun simasında bəyimizin dostlarını dəvət eləyək. Təbriklər, xeyir dualar gələcək, sonra musiqi ilə əziz dostlar sizin qulluğunuzda duracaq. Mən xahiş edirəm dostlardan bəyimizin şərəfini alqışlar. Əllər gəlsin əziz dostlar və Beytullah qardaşımızın simasında dostları dəvət eləyək. Zəhmət olmasa buyursunlar gözəl məclisimizə. Hə, 77-677-07 markalı maşın sahibinə xahiş edir, maşını bir balaca qırağa çəksin. Qardaşım, xoş gördük. Həmişə toylarda, şadlıqlarda iştirak eləyəsiniz. Bəyimizin bütün dostları buyursunlar bizim yanımıza. Yəni, məclisdə Beytullah qardaşımıza dəstək olaq. Sizləri Tural meydanına dəvət edək. Təbriklər, xeyir dualar gələcək. Sonra musiqi ilə sizin qulluğunuzdayıq. Buyur, qardaşım. Xahiş edirdim. Anar, Ulvi, Məsi. Farox, bağışlayın. Qardaşımı Turaliyə təbrik edirəm. Əsəvəmi də və kəsələ birbirində təbrik edirəm. Xoşbaxt olsunlar. Oğlu qızlı olsunlar. Allah xeyir versin, çox mübarək. Axşamınız xeyir. Tural bəyə təbrik edirəm. Əsəvəmiyə göz aydığını verirəm. İnşallah İsrail için olsun. Sağ ol. Tural, sana tebrik ederim. Hoşbaxt olasan. Hala bu dost adından değil. Kardeş var, sınıf yoldaşı var. Her şey var. Olacak.